Yürütdüyü siyasət və Cənubi Azərbaycanlılara yad münasibəti sayəsində Azərbaycanda İrana qarşı münasibət heç vaxt bir mənalı olmayıb. Bu həftə 4-cü mikrofon rubrikamızda sizə bu sualı ünvanlamışıq. İran deyəndə ağlınıza ilk olaraq nə gəlir? Gəlin görək, Bakı sakinləri qonşumuz İran haqqında nə düşünür? İrana nifrət edirəm. Çünki deyir, düşmənimin dostu da mənim düşmənimdir də. O erməni mənim düşmənimdir. İran da ondan dostluq edir. Deməli, bu da düşməndir də. İran deyəndə ilk öncə orada qalan bizim vətəndaşlar, soydaşlarımız ağrımıza gəlir. Bizim soydaşlarımız oradadır. Nə vaxtsa biz onları qaytaracaq, birləşdirəcək. Azərbaycanın əleyhinə olan bir dövlət gəlir. Azərbaycan, başqa heç kim. 47-də ikinci dəfə sərhəd çəkildi, 45-də çəkilmişdi 4 kilometr enində. Ondan sonra 47-də də dillənən olmadı, daha 3 kilometr əlavə elədilər. Bizdə Azərbaycanla Azərbaycanın arasında 7 kilometr məsafə var. Belə bir fitnə fəsad yaranır orada. Son hadisələrdən ələ qabaqda İranı münasibətim yaxşı deyil qısa. Ermənistanın dostu yoldaşı. İranın bugünkü gün qrupu formada desək qarnı ona görə ağrıyır ki, bir neçə amillər var ki, onlardan birincisi də odur ki, Azərbaycan getdikcə güclənir ekonomik cəhətdən, vayeni cəhətdən. Sonra İranın qarnı ağrıyır ona görə ki, Turan dövlətləri yaranmaq ola bilsin ki, nə vaxtsa yaranacaq. O da onun üçün gözlənilməzdir, istəmir onu. Sonra İran istəmir ki, erməni ilə özlərinin arasında olan münasibətləri azərbaycanlılar kontrolir ediləsinlər. Bu dəhliz məsələsini mən məsəl üçün demək istəyirəm. Cənubi Azərbaycan. Yəni, ilk ağlıma o gəlir. Sonra Molla rejimi gəlir. Bir də özüm orada olmuşam, natəmizliklə din dövləti dırnaq arası onlar gəlir. Yəni, başqa ağlıma bir şey gəlmir. İran dedikdə edam cəzası. Cənubi Azərbaycan ölkəsi. İran dedikdə ağlıma əvvəlcə bizim cənubumuzdakı xarici ölkə gəlir, region gəlir. Özünə görə şiə dinləri gəlir. Müəyyən dərəcədə qapalı kültürləri gəlir, mədəniyyətləri gəlir. Hal-hazırda orada baş verən müəyyən dərəcədə azadlıq süsyanları gəlir. Yetərincə diktatura rejimində idarə olunan dövlətləri, çox da qərbdən inkişaf götürməmiş xalqları. İran dedikdə qonşu dövlətimiz ağlıma gəlir. Həmin dövlət haqqında xoş münasibətlərimiz var təbii ki, amma əksəriyyət mənfi xarakter daşıyır.